İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Azərbaycan hərbiçiləri Zəngəzurun kəndlərinə yaxınlaşanda Başnazir Nikol Paşinyan bildirib ki, onlar razılaşmalar əsasında irəliyiblər. Bu barədə Hayastan fraksiyasının deputatı Anna Qriqoryan jurnalistlərə açıqlamasında deyib. Deputat xüsusilə qeyd edib ki, həm o, həm də həmkarı Yeqan Manukyan məsələ ilə bağlı Müdafiə Nazirliyi, Baş Qərargah və digər dövlət strukturlarına sorğu göndəriblər. Qriqoryan həmçinin həqiqətən nə baş verdiyi ilə bağlı dəqiq cavabımız yoxdur deyə açıqlamasında bildirib. Deputat Qeyhan Manukyan isə bu yaxınlarda Baş Qərargah rəisindən tamamilə gözlənilməz cavab aldım. Cavabı tam dərc etməyə haqqım yoxdur, amma bir şey aydındır. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General Artak Davidyanın sözlərinə görə Zəngəzurda yerləşən bölmələri və könüllü dəstələri təxminən 20 kilometr geri çəkilib. Yoruz-Qafan yolunun 21 kilometrli hissəsi razılaşdırılmış və imzalanmış sənəd əsasında Azərbaycana nəzarətinə keçib deyə o ifadə edib.